Elini bana gir balığa, ne dersen? Yaşsan. Her şey yaxşı değil mi? Elmir bala, biz de biz de kim ne deyir desin? Ne dağlı var ki? Allah'ım sana canına sağlık versin. Bu kesin çekilişler sağ olsunlar. Yaxşı qiymət verirler. Kardeşler, Allah'ım sana canına can sağlık versin. Yani gördüğümüz işlerin qiymətlerini aldık. Ve kamera arkası birincilerin dertliklerimiz oldu. İndi onun haberine yani bir şey diye Elmir bala. Ondan sonra ben burada sen biraz daha oturmadın. Ay bir tane merdan havlu olsun da Elmir. Bizim üstüne bu görmeyi. Bizim yani Elmir bala mertarının oturuş kaydası bu. 3, 4. Ya Allah'ın adı. Gittik. 3, 4.
bu müxtəsər əmi, Elmir bala, Gül bala. Bax, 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 bu da sənin, bax, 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 tərlərin, bəli. Sağ ol, Elmir bala. Yəni, mən hər dəfədə deyirəm, yəni, deməyə ixtiyarım çatır, ixtiyarım da var. Elmir bala yaşda varsa çıxsın görə, hələ görmürəm. Allah hamısına can sağlığı versin. Elmir bala, sağ çoxlu salamlar. Adı nə idi? O xanımın YouTube-da yazmışdı. Maral Tahir qızı salamlayaq, sağ olsun. Elmir bala çox maraqlanır. O yazmışdı ki, yəni Elmir bala çox xoşuma gəlir. Nara ifaçılığı. Çox sağ olun xanım. Elmir balanı mən Azərbaycanın hər yerindən izləyirlər. Respublikamızın kənarlarından da izləyirlər həmişə. Tək Elmir balanın söhbət getmir, Elmir balanın aytadından. Allah hamısına can sağlığı versin, bizlərə yaxşı qiymət verin qardaşlara. Yəni, gördüyümüz işin qiymətini alırıq. Yəni, Elmir balanın aytadı budur. Elbəniz məlumun, deyil Elmir, yoxsa məsələyət ha? Elbəniz məlumun yaşayış yeriyəndə şəhəri. Gəl görüm yaxınıma gəl, gəl görüm. Görürüm, unut bala. Evləniz məlumi yaşayış yeri Gəncə şəhəri. İş yerimiz dəmli olsa Mədəni Sarayın qapısı xalqımın balalarının üzünə açıqdır. Və buradan bütün regionlarımızı salamlayıram. Maddurumları Pərvizəmin gəlmişdi Bardədən. Buradan Bardəni salamlayıram. Zakatalan salamlayıram. Etiqat ki, bugün gəlməli idi. Elmdarın etiqat. Yəqin ki, toylar olub gələrdir. Sabah gələcəklər. Onlar çox istəyirlər ki, səndən bir görüşsünlər. Bir ay gəldilər, səndən görüşə bilmirlər. Və bəs, təhsili bulunan. Allah hamısına can sağlığı versin. Buradan Zahir əmini salamlayaq. Sən bilirsən ki, Zahir əmin bizim rəhimizdir. Allah hamısına can sağlığı versin. Elv olan məktəbi qədim Gəncə şəhərində yerləşir. Dəmir olsunlar, mədəni saray. Qapısı xalqının balalarının üzünə çıxdı. Hazırıq, qəbul eləyək. Biz nələr bilirik, nə özümüzün, nə xallarımız var, onu da paylaşmağa hazırıq. Ona Elmir bala, həmişə belə olubdur. Bəli, Allah'ın həcanı sağlığı versin. Elmir bala, bəkən sözün gözün olar, hə? Ay Elmir bala, Allah qoysa, söz biz sənə inşallah niyyət eləmirəm, vəsiyyət edəyəm. Söz biz, ümid bala, sən də buyur hazırlaşsan da, gələk gələm, hə? Sizi Musiqi Kollecində görəndə onunla mənə söhbət edəcəm. İnşallah. Allah deyən olsun. Allah can sağlığı versin. Vamik əmi, keçsin mədinə. Sən də bu uşaqların çox əziyyətlərini çəksən. Allah sən bunların əmsisən. Allah sağ ol, can sağlığı versin. İnşallah, inşallah. Allahın köməkliyinə hər şey daha yaxşı olacaqdır. Öpürəm.